Salam əziz kanal izləyicilərimiz. Bugün sizlərə Binəqədi qəsəbəsində əsas yoldan 20 metr içəridə kisotda 2 mərtəbə 4 otaqdan ibarət çox gözəl bir həyət evi təqdim edəcəm. Həyətinin görünüşüdür. Səliqəli şəkildə Aqlay döşəni həyətinə ağaclar, güllər əkilib. Evinin görünüşü yerdən 5 taş kürsülüdür. Həyətində su çəni var. Həyətinin görünüşü əsas magistral yoldan 20 metr içəridədir. Tam magistral yolun qırağındadır, belə deyim. Hal-hazırda qalxıb evin özü ilə sizi yaxından tanış edim. Belə bir dəhlizi var. Və burada belə bir yer ayrılıb. Onu da göstərim sizin üçün. Yayda istirahat etmək üçün, yaxud yay mətbəxi kimi nəzərdə tutulub bura. Daxil oluram evin içinə. Evin özü ilə sizi yaxından tanış edeyim. Hər mərtəbəmiz 90 kvadrat metrdir. Belə bir koridorumuz var, yəni dəhlizimiz var. Qeyd edim ki, köhnə tikili evdir. Sadəcə yenidən restorasiya olunub. Açıq zalımız var qapıdan daxil olan kimi. Belə bir zalımız var, tavan dizaynla işlənib. Döşəmə yeni laklanıb. Cütdaşla tikilmiş evdir. Hal-hazırda evin içində yaşayış var. Evin mətbəxi. Belə bir mətbəxi var. Fikir verirsə, mətbəx də genişdir, qonaq otağı da genişdir. Burada bir sanitar qovşağımız var. Və sanuzelimiz var. Hal-hazırda qalxıb ikinci mərtəbə ilə sizi yaxından tanış edəcəm. Qeyd edim ki, pləkənlərin altında qladovka yığılıb. Binəqədi qəsəbəsində əsas magistral yoldan 20 metr içəridədir. Tam yolun kənarına yaxındır. İkinci mərtəbənin belə bir foyesi var. İkinci mərtəbədə yerləşir 3 yataq otağımız, 1 sanuzelimiz və evin balkonu. İkinci mərtəbədə yerləşən bir yataq otağımız, tavan dizaynla işlənib. Bu ikinci bir yataq otağımız. Bütün otaqlarda pəncərlərin qarşısı tam açıqlıqdır, heç bir maniyə kəsmir. Evin ikinci mərtəbədə yerləşən sanuzeli. Aksesuarlarının quraşdırılması qalıb. Yəni gördüyünüz kimi süper təmir olunub. Bu isə digər bir
Yataq otağımızdır. Tavan dizaynı işlənib. Evin qızdırılması kombi sistemi ilə nəzərdə tutulub. Xətlər çəkilib, radiatorun və aparatın alınıb, quraşdırılması qalıb və burada belə bir balkonumuz var. Onu da göstərim sizin üçün. Balkonudur. Deməli, bu həyət evimiz Binəqədi qəsəbəsində yerləşir. Qiyməti 115 min manatdır. Real alıcı olsa qiymətdə endirim də olunacaq. Köhnə tikili bir həyət evidir. Yenidən restorasiya olunub. 2 sotda inşa edilib. 180 kvadrat metrdir. 4 otaqlıdır. Super təmir olunub. Bu evlə bağlı maraqlananlar videonun sol yuxarı küncündə gördüyünüz nömrələrlə əlaqə saxlaya bilərsiniz. Yenə qeyd edirəm, sol yuxarı küncündə. Binəqədi qəsəbəsində bir mərtəbədən 3 mərtəbəyə kimi, bir otaqdan 7 otağa kimi hər cibə, hər büdcəyə uyğun evlərimiz var. Bu evlərlə bağlı maraqlanmaq istəsəniz də videonun sol yuxarı küncündə gördüyünüz nömrələrlə birbaşa əlaqə saxlaya bilərsiniz. Videomuza sona dək baxıb, kanalımıza abunə olub, bildirişləri açıb, videomuzu paylaşmağı unutmayın.